bir günün ayın 60 yaş nedir hele? Ak saçlardan danışmayın 60 yaş nedir hele? Demek geçir günün ayın 60 yaş nedir hele? Ak saçlardan danışmayın 60 yaş nedir hele? Dolun gözler ahı ne için bu dünyanın ölçün biçin? Dolun gözler ahı ne için bu dünyanın ölçün biçin? Hay insanlar sizin için 60 yaş nedir hele? Hay insanlar sizin için 60 yaş nedir hele? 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 Hay insanlar sizin için 60 yaş nedir hele? 60 yaş nedir hele? Dağla sen özünü bərkdə yoxla, bir dəfəlik yadda saxla, 60 yaş nədir hələ? Ömür keçir daşla dağla, sən özünü bərkdə yoxla, bir dəfəlik yadda saxla, 60 yaş nədir hələ? Dolun gözlər axı nə üçün bu dünyanı ölçün biçin? Dolun gözlər axı nə üçün bu dünyanı ölçün biçin? Ay insanlar sizin üçün 60 yaş nedir hele? Ay insanlar sizin üçün 60 yaş nedir hele? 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 Ay insanlar sizin üçün 60 yaş nedir hele? 60 yaş nedir hele? Solda hələ gücün qalır qolda, qocalığa gedən yolda 60 yaş nədir hələ? Qohum qardaş sağda solda hələ gücün qalır qolda, qocalığa gedən yolda 60 yaş nədir hələ? Dolub gözlər axı nə üçün bu dünyanı ölçün biçin? Dolun gözlər axı nə üçün bu dünyanı ölçün biçin? Ay insanlar sizin üçün 60 yaş nədir hələ? Ay insanlar sizin üçün 60 yaş nədir hələ? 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 Ay insanlar sizin üçün 60 yaş nədir hələ? Ay insanlar sizin üçün 60 yaş nədir hələ? Ay insanlar sizin üçün 60 yaş nədir hələ? 60 yaş nədir hələ?
çölçemem. Ayrı düşsem de sizlerden, hatırlayıp eden eden. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni. Thank you.
yani bir mektep hem mektepti. Hem mektep. Dostumu burası bakmıyor. Bu bunu izleyelim. Ben de otak uygun açtım. Anladım ben iyi. Niye tanımıyorsun? Ben demirdim. Ömer'den verdim. Köz'den. Bu neden yok mu? Ver bakayım. Yok valla Mahmet Bey'in o vakit kaçırdı geldi gibi ama teşkilat alabilir. Ben onu mektep direktörüne söyledim. Mecud müəllim keçir məktəbə, dərsən bu, qurban vaxtıdır. Mahmetlə gülmən də buna dərs keçir. Bir dənə aləm qarşı, girir çıxır. Gör, Mecud gəlir, yavaşca parmağın içində. Mənim söhbət olan deyəcək, mənim qarşı edir. Mecud müəllim ədəbiyyat müəllimdir, özü obrazı davşanır, deyək, adələdir. Mecud harıydın bana? Valla Mahmet müəllim, mən evdən çıxırdım, balları çarmışlar, yavrum ki, bağırın. Dünyaya gelmişik, ister şahat, ister zaman, aparacak bir kartına, bu dünyadan okulundan başka şey yok. Allah ömür versin. Ben mezunu seçsin de gelin ki ben benim sonu yaşım başım gelecek. Şimdi demesin. Ben de sen geldim. Bunlar zengin olsun. Ben hemen gideyim Mehmet Ağam'a da alacağım. Sen sen bunu alın yürü. Bir nefer de gelip Ağam verdim. Çok ağırlar. Çok ağırlar. Diyelim ki şunu al getir de Ağam'a da okuyun. Kim gelir kim gelir. Asıl şimdi içeri. Bu birinci yaş tədbiri. Adamı başlamaqdan gəlin belə bir şey eləyək. Demək, sizin aranızdan əbədi dünya gedənə, bizim aramızdan əbədi dünya gedənlərin xatirəsi bir dəqiqə yad edəyəndə. Ya orada, ya burada, çıxış orada olsun, ya burada olsun, buraya bir yere gündük. Həmin şey burada da orada deyilənlər, yaxşı ləzədir, çünki bu video səsləyir. Biz nədədir? Siz fəxr edici ondadır ki, siz 40 il bir-birinə görürək, amma biz 40, məsələn, alamətləri deyilənə mən görürəkdim, gün gördüm. Böyük fəxrdir. Səhvət mənimlə düz arada bir görüşmüşük, xeyli vaxt görmürük. Bu da böyük şeydir. Həm də ənənə şəkillənmək daha yaxşı idi. Elm çox mürəkkəb, çox çətindir. Məhəmməd Peyğəmbər Peyğəmbərliyə gələndə
Ərəblər ayrı-ayrı bölmələrdə yaşayırlar, dümünü qırırdılar. Dümünü qırırdılar. Dedi, nə tələyim ki, bunları bir yerdə birləşdirir. Oxumağa gedən yox idi, eləmin var, qoyuşurlar, sürü ilə məşğul, bir səhər alır. Dedi ki, Quranda göstərdi ki, gəl, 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 Quranda göstərdi ki... Gel, müəllimləri görüş. Quranda göstərdi ki... Bu çək, bu çək, bu çək, bu çək. Elmlə məşğul olan hər bir şəhs, elmlə məşğul hər bir şəhs 40 illi ibadətdən güclüdür. Böyle, elmlə məşğul hər bir şəhs 40 illi ibadətdən güclüdür. Demək, bir var ki, gedəsən mircidə, molla da qatıq qarasən dəsə Allah bəşin. Bir də dəsən qara döy, ah, elm bax budur, elm budur. Bunu Marks oxudu, dedi ki, Quran tərbəvidir, Quran ədəbidir, Quran tarixdir, Quran anasarılmıyadır, Quran hər şey elmin hamısında var. Marks Quran oxudu, dedi ki, elmlə məşğul olan bir alim dörd var arasında qapılmış qalarsa, onun deyini çayda içərisində qurtlamış dindirə bənzər. Dur, nə qədər daha yanarsın. Demək, alim bir şey kəşmək, insan da kənara çıxmaz, yenə kəşmək lazım. Elə bu olmasa, korpusa kim çıxar, heç kim, başda gəlsinlər. Leylin də oxudu, dedi, oxumaq, oxumaq, yerə qapıdı, onunla götürülürdü. Ərəb dövləti birləşdi, Məhəmməd Peyğəmbərə yanaşsa, yenə var, görürsün, birbirini qırırlar. Birbirini qırırlar. İndi bizdə də, məsələn, belə uşaqlar, indi siz uşaq sahibisiniz, biz bu uşaq sahibisiniz, biz sizin müəllimimizdik. Fəxr edir olur ki, məsələn, siz bizlə qarşı-qarşı oturmuşsunuz, sizin dəsərətiniz ala təhsil almışsınız. Bu müəllimin gözəl fəxridir. Müəllimin fəxri oradadır ki, onun yetişdiyi şahid gözündən gürt olsun. Bir də bir şey deyim, Müslim Mərdanov riyaziyyatçıdır. Nəsə, direktorların bir görüşü vardı, şey, varım deyilər, bir də müəllimlərinin fərq nəyə görüşüydü. Ələvsəd adlı bir nəfər müəllim belə bir çıxış elədi, Müslim Mərdanov da kitablar hamısının redaktoru altında gedir, riyaziyyat elmi. Dedi ki, mən dedi, 9-cu sinifin riyaziyyat cəbrinə baxanda, hələ dedi, distur mövcud, 9-cu kitabın üzrində səhvdir. Deyir, dedim, ilahi, Müzeyni bu qədər müəllimdən biri onu hiss eləmir ki, niyə bu kitabda distur səhvdir? Sonradan özünü öz sormaq, Leylin deyir, hər zaman nədən başlamalıdır, öz başlı öz cavab verir. Deyir, dedim ki, Müslim Mərdanov var, ona görə müəllim, bunu ağarda bilmir. Dedi, sən mənim tələbəm olsan, deyil, tələbəm olmuşam, mən düzün deyil, çəksin aşağı bu yavaşıqdır. İndi bax, noxsan budur. İndiki məlumənin noxsanı dəndə deyilə, bax, məlum, əsəni düz yola gətirir, deyilə, düz yola gətirir, oxuyun, şahidə görürüz. Mən axsa məlumənə deyirəm, bax, siz görürsə, sonra gelin, deyirəm. Deyirəm ki, məlumi dilə oturdururlar ki, məlumi özüm övladı təhsil alsın, ağlı təhsil alsın. Yenə deyilmiz. İndi siz hansı biriniz dərsin ki, uşağı götürəcəm, məlum, sən dördü, uşağım, beş uşaq, aydın oxudur, orta məlum, hansı almaqlara gəlir. Bax, dura burasındadır. Demək, mənim söz demək ixtiyarım çatır, onu deyək, mənim dörd uşağım, halətən biri də alimdir. Elmirə doktorudur. Bu, böyük fəqridir. Deyirəm, sizin gələdən, mən axsət gələndə, cəmi götürən orada Türk var, məlum. İkisi, sinin məlum idi, biri sinin məlum, bir bədən cəmdəsi məlum idi. Ali məlum, Abdullah məlum. Şorbu məlum, bitirməmiş Ali idi. Həmin məlum da Ali təhsili riyazətçi idi. Məni Lələş Manoru məcbur göndərdi. Getmirdim, 15 gün ortaya gəldim. Gəldim, gördüm ayaq, məktəb, no, nə məlum, görürüz orada dərs deyilmi, mənə inqilab yarattım orada. Seyrəb aslanda, özü budur, bununla biri gəzirdik, mən dərs olsa bu soru şeydi, onu sarılab, onu mən durdum. Bura, onun üçün mənə gələb, papında belə gəzirdik, belə gəzirdik, qoxdu qabına çıxarır, bunlar hamısını qovdu. Aqqaca, bura, burama qurlar ki, bu sarılada gələndə bizim qovdurək, dürək. Elə oldu ki, o seyrəbada rəhmətli, Allah ki, rəhmətli, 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 Seyirəbəsi nəsə Allah duyaldı, yaraların bu barmağısı ilə deyir ki, bəs xəlim məlum burada. Deyir, xəlim məlum, sən yoldaş, deyib, dəy, onu biz belə yaxdır. Bilirsən, məktəb bax, belə olmalıdır. Məktəbdə hamısı kənalıdır. İndi bunlara deyirəm, ay müəllim, gələdə sənin nəvətdən nəticən, gələ də, demək, dörd müəllim qalan hamısı kənaldan gəlməkdir. Hamısı, hamısı kənaldan gəlməkdir. İndi axı qədər bir nəvət kənaldan gəlmə müəllim yoxdur, hansı bəzirəcə, o da təhsil
Yəni, aslında 100% hər tərəfli, hər tərəfli, aslında 100% hər tərəfli elmlə, fənlərlə təmin olur. 4 dəfə tarixçi var, bax, mənim fəxrim budur. 4 dəfə, biri Teğrul bəy mənim tanıyırsa, ən gözəl tarixçidir. Biri Sevda müəllimə, o əmsi qızı, ən gözəl tarixçidir. Gedir Türkiyədə test keçirdilər, müəllimi görmək, götürmək üçün. Bütün mənbələr buradan gedir, mənim testlər, bu, tək testlər bu keçirdim, bu saat tarix dərsidir, yoxsa mənim tarix dərsidir. Bax, fəxridir, mənim fəxrim budur. Sizə hamıda mən dərs demişim. İndi müəllim kitabla dərs edir. Kitabla dərs edirəm, müəllim bir varla bir daha. Kitabı da mən oxuyub, şagird oradan öyrənmişim. Bilim dur. Müəllim 45 dəqiqə dərsdən çıxmamalıdır. Müəllim 45 dəqiqə oturmalıdır. Müəllim kitab qabaqda oxumalı. Müəllim kitabı tədris edilməli. Oxumalı deyir də dərsi danışmalıdır. Bax, müəllim budur. İndi qardaş, açıq deyir, bax, sizin də balalarınız var. Birincisi, siz öyrünüz tələb eləmişsiniz. Ay müəllim, nə öyrətmişsən bana? Valideynlə məktəb arasında böyük ələqə olmaz. Şəhəz mənim neçə ildə 2 dəfə valideyn icrası keçirdik. Oldu hər şeylə deyirik. Axıda bir nəfər al təhsili göz yox idi. Mən valideyn icrası keçirdim. Burada mənim qızım, bacım, bizim şahidimiz oldular. Cəmatı gildim, qızları qoymurlar təhsilə getmək. Dedim ki, gəlin bir ilə, əgər siz qeyrətə namusa görə deyirsinizsə da, siz buna görə tədbir çəkin. Ormanlıqda işləyən qız mı yaşıyordu, 45 ilə dərsən gedib qayıdır, oxuyan qız ya, hansı namuslu olar. Bu ondan qorucudur, şahid də qorucudur, mən ona da təhsilə getdirəm. İndi 16 nəfər ağır təhsilli qız var orada. Həkimi də var, milliyə də var, müəllimi çoxdur. Fatma bəli, Fatma həkim də mənim şahidim oldu. Özə güldür şahid oldu, yaxşı oxuyan şahidim, gözüm başa keçdi. Demək, qızlar oxumağa bak, özüm çox rapaz, özüm qar. Mən orada mənlərim çox inqilab keçirdim. Demək, bax, bu məhkəmin direktoruna, məhkəmin mənimlə siz cəmatdan asırdır. Demək, mən sizin hamınıza uğurlar arzu edirəm. Sağ olun, mənim. Gələcək, xoşbaxtı olasınız. Bağlarınız ağır təhsil alsın. Həməşə, həməşə, uzun ömürlüyü, xoşbaxt yaşa.